Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycanın sabiq Xarici İşlər Naziri Elmar Məmmədyarovun ölkədən çıxışına məhdudiyyət qoyulub. Belə ki, sabiq nazirin ölkədən çıxışına məhdudiyyət qoyulması Xarici İşlər Nazirliyindəki antikorrupsiya əməliyyatı ilə bağlı açılmış cinayət işinə görədir. Qeyd edək ki, Elmar Məmmədyarov Ermənistanın Tovuz təxribatı zamanı ölkə başçısının sərt tənqidlərinə məruz qaldıqdan sonra vəzifəsindən azad edilib. Səbail rayon məhkəməsində keçmiş müdafiə naziri Rəhim Qaziyevin ev dustaqlığına buraxılması barədə vəsatətə baxılıb. Hakim Ülviyyə Şükürovanın sədirliyi ilə keçirilən məhkəmə iclasında Rəhim Qaziyevin özü də iştirak edib. Rəhim Qaziyevin vəkili pandemiya dövrünü, onun 78 yaşı olmasını, səhhətindəki problemləri istintaqdan qaçıb gizlənmək niyyətinin olmadığını vurğulayaraq, müvəkkilinin barəsində həbs qət imkan tədbirinin dəyişməsini, onun ev dustaqlığına buraxılmasını istəyib. Müvəkkil əlavə edib ki, Rəhim Qaziyevi dövlət əleyhinə çağırışlar və təxribat ittihamları ilə həbs eləmək üçün yetərincə əsaslar, sübutlar olmayıb və o saxlanılarkən Avropa Konvensiyasının 5-ci azadlıq və toxunulmazlıq hüquqi maddəsinin tələblərinə əməl olunmayıb. Rəhim Qaziyev özü də ittihamları qəbul etmədiyini bildirib, belə ki, o təqsirsiz olduğunu vurğulayıb. Sabiq nazir onu da əlavə edib ki, dövlət əleyhinə çağırış etməsi, təxribat törətməsi barədə ittihamda yazılanlar cəfəngiyatdır. Sifarişlə həbs olunduğunu deyən Rəhim Qaziyevin sözlərinə görə, onun həbsinə səbəb olan müsahibəsində dövlətçiliyi əleyhinə fikir olmayıb. Keçmiş nazir nəinki indi, ümumiyyətlə heç vaxt qaçıb gizləmək fikrinin olmadığını bildirib. Hakim Ülviyyə Şükürova isə öz növbəsində sabiq nazirin ev dustaqlığına buraxılması barədə vəsatəti təmin etməyib. Səbail rayon məhkəməsinin qərarından apellyasiya şikayəti veriləcək. Qeyd edək ki, iyulun 13-də Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən həbs olunan Rəhim Qaziyevə qarşı Cinayət Məcəlləsinin 281-ci dövlət əleyhinə yönələn açıq çağırışlar və 282-ci təxribat maddələri ilə ittiham irəli sürülüb. Unibank Açıq Səhmdar Cəmiyyətinin müştəriləri tərəfindən bankla bağlı narazılıqlar və şikayətlər davam edir. Belə ki, şikayət banka məxsus plastik kartların balansından vəsaitlərin silinməsi ilə bağlıdır. Bank müştərilərinin sözlərinə görə bəzi hallarda kartın balansında olan məbləğ mənfi olaraq göstərilir. Bir digər hallarda isə kartla ödəniş edildikdə məbləğ hesabdan çıxsa da, ödəniş gerçəkləşmir və qarşı tərəfin hesabına yatmır. Qeyd edək ki, Unibank kartları ilə bağlı oxşar problemi artıq uzun müddətdir ki, rast gəlinir. Daha əvvəldə Unibank müştərilərinin kartlarından vəsaitlər silinmiş, bu da müştərilər arasında ciddi narahatlıq yaratmış, məsələ ictimailəşdirildikdən sonra isə problem həllini tapmışdı. Xüsusi karantin rejimi qaydalarına uyğun olaraq 15 avqust gecə 00:00-dan 17 avqust səhər saat 06:00-a dək müntəzəm və ekspres xəttləri üzrə avtobusların fəaliyyəti dayandırılacaq. Bu barədə isə Bakı Nəqliyyat Agentliyinə məlumat verilib. Məlumatda bildirilib ki, bu həftə ərzində Bakı şəhərində müntəzəm və ekspres xəttləri üzrə avtobuslarla 8 milyondan artıq sərnişinin səfər sayı qeydə alınıb. Bu isə 3-7 avqust tarixlərində qeydə alınan göstəricidən təxminən 14% çoxdur. Belə ki, avqustun ilk həftəsində sərnişin səfər sayı 7 milyona yaxın olub. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.